Görürsən, bu ixlas necə mühümdür. Və müsəlman ola bilsin, bir əməl eləsin, Allah üçün, lakin kimin üçünsə gözəlləşdirsin. Yəni, həm Allah üçün, həm kimin üçünsə. Çox vaxt müsəlman belə eləyir. O, xalis münafiq yalnız Allahdan qeyrisini eləyər. Lakin müsəlmanlarda necə olur çox vaxt? Həm Allah üçün eləyir, həm kimin üçünsə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Qudsi hədisdə, deyir ki, Allah subhanahu taala deyir ki, "Ənə əğnə şuraka anis-şirk. Mən amilə amilən əşrəkə fihi mə'i qeyri təraktu və şirka." Allah subhanahu və teala buyurur ki, mənim heç bir şərikliyə ehtiyacım yoxdur. Mən onlara möhtac deyiləm. Ona görə kimsə bir əməl eləyərsə, ibadət eləyərsə, həm mənim üçün eləyərsən, həm digər üçün, həm o əməli tərk edərəm, o adamı tərk edərəm. Yəni Allah qəbul eləməyəcək. Sən bir ibadəti həm Allah üçün, həm kimin üçünsə eləyirsənsə, Allah onu qəbul eləməyəcək. Xalis Allah üçün olmalıdır. Ən birinci Allah subhanahu taala. Dünya olmamalıdır.